Bundan sonra da Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın başçılığı ile Nazirlər Kabinetinin ilk iclası 6 iyunda keçiriləcək. Yeni nazirlərlə kabinetin ilk iclasında yeni dövrün yol xəritəsinin xüsusilə iqtisadiyyat və terrorizmlə mübarizənin müzakirə ediləcəyi gözlənilir. Türkiye Respublikasında yeni hökumətin üzvləri bəlli oldu. Səhiyyə Naziri Fəxrəddin Qoca, Mədəniyyət və Turizm Naziri Mehmet Nuri Ersoy yerində qaldı. Digər 15 nazirliklərin başçıları isə dəyişdi. Hal-hazırda təhvil təslim prosesi gedir. Türkiye yüzilliyi şuarı ilə başlayan islahatlar yeni nazirlərin məsuliyyətini bir qədər də artırmış olur. Vətəndaşlar xüsusilə ölkə iqtisadiyyatında aparılacaq islahatları həyəcanla gözləyir. Hazinə və Maliyyə Bakanımız Mehmet Şimşek. Esas postlardan hesab edilen İqtisadiyyat Naziri vəzifesi Mehmet Şimşek'e həval olundu. Ekspertler yeni nazirin bu sahədə kifayet kadar uğurlu olacağı qənaətindədir. Muhalefetin de beklediği Mehmet Şimşek'in Hazine ve Maliye Bakanı olması aslında kabineye ekonomide yeni dönemde daha renkli bir siyaset takip edeceğini gösteriyor. Diğer bakanlar listesinde de aynı şekilde Türkiye'nin şahlanış dönemi, yani Türkiye yüzyılı demiştik. Şimdi Türkiye'nin şahlanış dönemine uygun hemen hemen bakanlarımızın tamamı kendi alanlarında uzman, kendi alanlarında işinin ehli, işini iyi bilen, devraldığı görevi herhangi bir acemilik çekmeden bayrak koşusunu devam ettirecek nitelikte son derece ben başarılı bir kabine olarak görüyorum. Vatana, millete, bütün Türk dünyasına hayırlı olsun. Xarici siyasette önemli yol qət edən Türkiye'nin yeni Xarici İşler Naziri ise keçmiş Milli İstihbarat Təşkilatının başkanı Hakan Fidan oldu. Kifayet kadar azimle çalışmış, vətən müharibəsi zamanı da Azerbaycan'ın daim destekçisi olmuş Mevlut Çavuşoğlu postu Hakan Fidan'a təslim ederek öz vəzifesinin icrasına başladı. Qeyd edək ki, Mevlut Çavuşoğlu 28. çağırış Türkiye Böyük Millet Meclisi'ne Antalya'dan milletvekili seçilib. Eski bakanların hepsi milletvekili oldu, ancak o tecrübelerini meclis komisyonlarında benim tahminim değerlendirecekler. Mesela Mevlüt Bey büyük ihtimalle meclisteki Dışişleri Komisyonu'nun başkanı olacaktır. Diğer bakan arkadaşlar da aynı şekilde meclisteki komisyonlarda, yani bakanlığın bıraktığı yerden adeta komisyonda devam ettirircesine hükümete destek verecekler. Növbəti 5 il ərzində Cevdet Yılmaz isə prezidentin köməkçisi vəzifəsini icra edəcək. O bu postu Fuad Oktay'dan təhvil aldı. Bundan əlavə prezidentin sərəncamı ilə Yılmaz Tunç Ədliyyə Naziri, Mahinur Özdəmir Ailə və Sosial Xidmətlər Naziri, Vedat İşıkan Əmək və Sosial Müdafiə Naziri, Mehmet Özhaseki Ətraf Mühit Şəhərsalma və İqlim Dəyişikliyi Naziri, Alpaslan Bayraktar Enerji və Təbii Sərvətlər Naziri, Osman Aşkınbak Gənclər və İdman Naziri, Əli Yerlikaya Daxili İşlər Naziri, Yusif Tekin Təhsil Naziri, Yaşar Gülər Milli Müdafiə Naziri, Mehmet Fatih Kaçır Sənaye və Texnologiya Naziri, İbrahim Yumaklı Kənd Təsərrüfatı və Meşə Təsərrüfatı Naziri, Ömər Bolat Ticaret Naziri, Abdülkadir Uraloğlu Nəqliyyat və İnfrastruktur Naziri kimi fəaliyyət göstərəcək. Səhiyyə Naziri Fəxrəddin Qoca, o cümlədən Mədəniyyət və Turizm Naziri Mehmet Nuri Ersoy isə yenə öz vəzifələrini icra edəcəklər.